Bəli, Türkiyədəki seçki kampaniyasını diqqətlə izləyirəm. Çox yaxşı rəqabət mühitində keçir bu seçkilər. Türkiyədə əvvəlki seçkilərdə rəqabət mühitində keçib. Amma artıq bunu ölkənin daxilində də hər kəs etiraf edir ki, son 20 ilin ən rəqabətli seçkisidir bu seçkilər. Hökumət tərəfdə bunu etiraf edir, müxalifət tərəfdə bunu etiraf edir. Çox qızğın, hələ ki qanun çərçivəsində bir rəqabəti biz müşahidə edirik. Bu prosesin nəticəsində mən inanıram ki, Türkiyə xalqı seçim eləyəcək. Mənim belə bir xüsusi narahatçılığım yoxdur ki, seçkinin nəticələri hansısa bizim təcrübəmizdə olan neqativ yollarla dəyişdirilsin. Açığı hesab edirəm ki, Türkiyə inkişafında o mərhələni artıq keçib. Çox ümidvaram ki, seçkinin nəticələri həqiqətən də səs verməklə, xalqın iradəsi ilə müəyyənləşəcək. Bu kampaniyanın özü Türkiyənin demokratikləşməsində növbəti bir mərhələ yaratdı. Bilirsiniz, 2016-cı ildə o Fethullah Gülen tərəfdarlarının dövlət çevrilişinə cəhdindən sonra kütləvi həbslər olan yerdə yaş da qurunun oduna yanır. Haqsız həbslər də olur. Hökumət də həmin o dövlət çevrilişindən narahat olaraq vintləri bərk sıxmışdı. Türkiyə demokratiyasında müəyyən bir gerilemə də yaşanmışdı. İndi bu seçki kampaniyası Türkiyəni o əvvəlki daha açıq, daha rəqabətli mühitə qaytarmış olur. Ona görə də hesab edirəm ki, bu seçkilər kimin qalib gəlməyindən asılı olmayaraq Türkiyənin daha demokratikləşməsi baxımından önəmli olacaq. Türkiyə daha demokratik olur gözümüzün qabağında və bu özü artıq bizim üçün, bütün türk dilli respublikalar üçün və bütün Cənubi Qafqaz üçün, bu coğrafiyada olan digər dövlətlər üçün müsbət bir stimuldur. Yəni Türkiyə uzun illər onsuz da bu coğrafiyada müsbət bir nümunə olub. Demək olar ki, bu yaxın şərqdə Avropaya inteqrasiyaya can atan, NATO üzvü olan, demokratiyası ilə öyünən yeganə bir ölkə olub uzun müddət ərzində Türkiyə. İndi yenidən o statusunu təzələmiş olur. Və bu baxımdan mən bütövlükdə regionun demokratikləşməsinə Türkiyənin töhfə verəcəyini gözləyirəm. Və eyni zamanda dolaylı effektlər də var Azərbaycan üçün. Azərbaycan xalqının böyük bir hissəsi Türkiyə televiziyalarına baxır. Və Türkiyədə indi media azadlığı bizimlə müqayisədə çox-çox olduğuna görə artıq insanlar heç internet istifadə etməyənlər də evinin içində Türkiyədəki iqtidar müxalifət rəqabətini görürlər. Və azərbaycanlılar ki, uzun illərdir ki, artıq bu iqtidar müxalifət rəqabətini görməkdən yadırğıyıblar. Onlar artıq unudublar. Nə zaman olub Azərbaycanda iqtidar müxalifət rəqabəti? 90-cı illərdə 2003-2005 bitib ondan sonra geniş milyonlarla olan auditoriya üçün o rəqabət 2005-ci il seçkilərində sonuncu dəfə nümayiş olunub. Az qala 20 ilə yaxın vaxt keçir ki, ölkə miqyasında rəqabətli seçkilər keçirilmir. Və azərbaycanlılar ümumiyyətlə bu siyasi mədəniyyətdən kənar qalırlar. O baxımdan hesab edirəm ki, Azərbaycan xalqının qardaş Türkiyədə bu rəqabət mexanizmini izləməsi özü də bizim üçün bu siyasi maarifçilik baxımından da həddindən artıq önəmlidir. İnsanlar görürlər ki, iqtidar müxalifət rəqabəti necə olmalıdır? Özümüzdə yoxdur axı. Evimizdə bişməyib, amma qonşudan gəlir görürük artıq. Bəli, indi biz Türkiyənin nümunəsində Azərbaycan xalqına göstərə bilirik, daha doğrusu özü görə bilir ki, rəqabət mühitində iqtidar müxalifət mübarizəsi necə olur? Və Azərbaycan xalqı özü əyani şəkildə görür ki, bu rəqabət sadə insanların həyatını necə yaxşılaşdırır? Baxın, deməli, təkcə bu seçki kampaniyası dövründə son bir neçə ayın ərzində Türkiyədə əhalinin sosial vəziyyətini yaxşılaşdıran nə qədər addımlar atıldı? Müxalifət tələb eləyir, hökumət məcbur olur onun hamısının olmasına bir qismini eləsin. Misal üçün son tələblərdən biri. İndi Türkiyədə çox ağır bir zəlzələ oldu. Biz də o acını paylaşdıq. Doğrudan da milyonlarla insan bu faciənin təsirini yaşayır. 1 milyondan artıq insan üçün mənzil problemi yaranıb bu zəlzələnin nəticəsində. Və indi hal-hazırda müxalifətin namizədi Kamal Qılıçdaroğlu seçki vədi verir ki, heç bir vətəndaşdan, zəlzələ qurbanından pul almadan onlar evlə təmin olunacaq. Amma müxalifət bu vədi verənə qədər hökumət deyirdi ki, biz sizin üçün 1 ilin ərzində ev tikəcəyik və sərfəli kreditlərlə onu sizə verəcəyik.
İndi hökumət nə oldu? Məcbur oldu, dedi ki, yaxşı, biz bir ilin ərzində tikəcəyimiz evlərin yarısının pulunu özümüz verəcəyik. Yarısını da siz uzun müddətli kreditlə ödəyərsiniz. Baxın, 1 milyon insanın mənzil problemindən söhbət gedir. Yüz minlərlə mənzilin taleyindən söhbət gedir. O rəqabətin sayəsində hətta indiki hökumət qalib gəlsə belə 1 milyon insan artıq mənzil pulunun yarısını hökumətdən alacaq. Bu rəqabət olmasaydı almayacaqdılar. Yox, əgər müxalifətin namizədi seçilsə, onlar ümumiyyətlə tam pulsuz olaraq hamını evlə təmin edəcəklərini vəd edirlər. Eləcə də pensiya ilə bağlı. Vaxtından əvvəl deməli pensiya fondu imkan verən insanların yaşı çatmadan pensiya çıxması ilə bağlı, minimum əmək haqqı ilə bağlı, pensiyaların miqdarı ilə bağlı, işsizlərə müavinətlə bağlı nə qədər xalqa doğru addımlar atılır. İki siyasi qüvvə, ana müxalifət və iqtidar bir-biri ilə yarışır. Müxalifət vəd verir, hökumət bacardığı qədər o vədi bu gün artıq qismən də olsa yerinə yetirməyə çalışır. İqtidar hansısa bir proqramı həyata keçirir, müxalifət ondan artığını eləyəcəyini vəd edir. Və nəticədə nə baş verir? Deməli, xalq olub arbitr, qərar verən, oturur qabağında, iqtidar və müxalifət yarışır, hər iki tərəf xalqın xoşuna gəlməyə çalışır, onun səsini almaqdan ötürür, özünü öldürür, hər cür mübarizəni aparır, vədlər verir, proqramlar yazır, xalqa ən yaxşı xidmətin nümunələrini göstərməyə çalışır və xalq burada hakim qüvvə olaraq qazanır. İqtidar da xalqa xidmət eləyir, xalq üçün çalışır, müxalifət də xalqa xidmət eləyir, xalq üçün çalışır. Bax, bu nə qədər bir önəmli bir dərsdir bizim üçün. Bax, biz azərbaycanlılar bundan xeyli dərəcədə yadırğamışıq. Biz yadırğamışıq ki, ölkədə real müxalifətin olmağı ilk növbədə sadə insanların sosial problemlərinin həlli deməkdir. İlk növbədə hökumətin məsuliyyətli olması deməkdir. Ölkədə real və güclü müxalifətin olmağı hökumətin müəyyən mənada məhdudlaşdırılması deməkdir. Onun zoru da məhdudlaşdırılır. Onun ərkönlüyü də məhdudlaşdırılır. Onun saymazyanalığı da məhdudlaşdırılır. Məmur, iqtidar təmsilçisi xalqın ayağına getməyə məcbur olur. Nə zaman? O zaman ki, ölkədə real müxalifət olsun. Ona görə də hesab edirəm ki, Türkiyədəki bu seçkilər öz nümunəsi ilə Azərbaycan xalqına çox müsbət təsir göstərir. Və bu proses inşallah konstitusiyon yolundan başa çatandan sonra bütün coğrafiyaya müsbət təsirini göstərəcək. O cümlədən bütün türk dilli respublikalara, Cənubi Qafqaza öz müsbət təsirini göstərəcək. Türkiyənin NATO, Avropa Birliyi daxilində çəkisini daha da artıracaq. Əlbəttə Avropa Birliyinə, yəni girmək şanslarını artıracaq, hələ ora qəbul olunmayıblar. Və bütövlükdə coğrafiyamız üçün demokratikləşmə dalğası bizim xalqımızın da maraqlarına uyğun olacaq. Ona görə də hesab edirəm ki, biz hal-hazırda belə bir əlverişli fürsətə malikik ki, bir demokratiya dərsi ilə yaxından, əyani şəkildə tanış olaq. Hər gün dinləyək, hər gün baxaq demokratiyanın sadə insanlara nələr verdiyini heç olmasa qardaş ölkənin timsalında mənimsəyək.